ligamız bitir. Yani bir de bir tur kaldı. Ona göre biraz kövreldi. Yayda niye inecek? Avrupa çıktı. Yerini vermeyecek. Hesabdan kabağa keçene kimi Turan yaxşıydı. Turan bir gün Qarabağın beyni çöndü. Neçen? Yox, bunu tutmalıyam ben. Neter olur ya? Kamera basıp el de uzatmadı. Məhsir deyir ki, sabahın oyuncuları yerden götürmə olmadı, ancaq uzanırdılar, nəsə baxmasaydılar. Tam çox bəyə belə videolar zaten çəkdi, altına baxmalar qoydu. TikTok'da yenə bu mezar moddaydı da. Hamıya salam, klasik ligamızın yeni bölümünde karşınızdayız. Bizim sponsorumuz Final Çay'dır. 30 ildir dadını ve keyfiyyatını koruyup saxlayan, bize nostaljik hisler yaşadan Final Çay. Yeni bölümümüzde Ələkbər ve Şahin yine bizləndir. Necəsiz? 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 Ben de keyfim yaxşıydı, nesil yaxşı olmadı. Hal-hazırda tabii ki. Yok, salamatsızdım. Şükür. Yani, ligamız bitir. Yani, bir ona göre kövreysen. Bir tur kaldı. Ona göre biraz kövreldi. Yayda niye ineceğiz? Avrupa çempiyonu yerini vermeyeceğiz. Neden başlayaq? Başlayaq Qarabağ Turan'dan. Qarabağ Turan olsun, yaxşı olsun. Geç hafta darıxmışdım Qarabağ hakkında yaxşı prognozlar vermeyden. Yaxşı oyun oldu. Bəli, Qarabağ. 4-3 Qarabağ qırğın oyun. Çox lazımi bir qələbə idi. Yəni Qarabağ qələbəsiz necə? Çempionluğu təmin elədi, hə? Necə oldu? Amma rekordu vurdu. Rekordu vurmalı idi da, 91-ə çatmışdı. Hələ davamı da gəlir. Öz rekordunu vurdu. Amma rekord Neftçiyə məxsusdur. 100 neçə, 104, 105 topu idi deyəsən 90-larda vurub. Amma məncə Qarabağ şeylə oynayır. Adı nədir onun? Kim oynayır? Arazın. Arazın. 9-0 da bilər. Arazın oynayır. Deyəsən Arazın oynayır. Ha, Arazla oynayır. Həni yani, çatmaz məncə o ümumi rekordu, amma öz rekordunu təzələdi. Bəli, 95 qolun qol rekordu. Turan da yaxşı oynadı. Turan ümumiyyətlə yüksən çox yaxşı başladı. Belə deyək də, Qarabağ imkan verdiyi qədər Turan futbolunu oynayırdı. Açıq yani. Futbol idi də, hər ikisi oynayırdı. Hesabdan qabağa keçənə kimi Turan yaxşı idi. Sonra bir gün Qarabağın beyni çöndü. Dedi, yox, bunu da odmalıyam mən. Nətər ola bilər? 5-6 hücum azlardı, axırda 2-2, ip sonra. Geçen gol vardı ki, mesela 5 tane gol vursun gelen tur ve 100 topla bitirsin çempionatı. Zerkal'in ise sözü var. Zerkal'in olsun. Ha. Vurar bence. Ben veririm o şart haberi, xayiş edirim. Öyle yani. Keçen indi obursa oyna. Heyecanlı bak, keçen indi obursa. Obursa en maraqsız oyna, Qəbələ Araz. Lazımsa keçer de. Hala lazımsa da, hə, ona sonra keçer. Qəbələ Araz oyna keçer. 2-0 Qəbələ Arda 3-cü qələbəsini kazandı. Qəbələ Arda 3-cü qələbəsini kazandı. Təsir eləmədi onlara o Afanın müəmmalı qərarı deyək. Şahin belə deməz, amma mən... Belə deyərdim ona. Yəni, komanda sayı artmadı, komanda sayı eyni olaraq qaldı. Qəbələ ona görə də vidalaşır Premier Liqa ilə, klasik ligamızla. Gələn mövsüm biz az-az danışarıq çox güman Qəbələ haqqında, çünki aşağıda olacaqlar. Amma, amma son sezon son oyunlarında çox yaxşı oynayırlar. Çox güman ki, indi bu dəqiqə onların oyuncuları özünü elə bir ki, yaxşı tərəfdən göstərir ki, başqa komandalar onları alsın. Bəli, bəli. Amma Afrika dedi ki, mən dəstək olacağım, heç dəstək olacağım. Olmalıdır da. Yəni, regionlarda futbol əgər... Olmadı çünki regionlarda əgər istəyirsə futbol inkişaf eləsin, pul lazımdır. Amma bizdə iş adamları çox da... Maraqlı deyildir futbola yatırma eləsən. Heç maraqlı deyil. Yox, yox, bəzən görürsən, məsələn, Hünər Qrup Tovuzda, birinci liqada Şafanın sponsoru 100 min onların şeyi var idi, adı nədir, borcu var idi, bağladı. Şafa da maşallah 17-də, yox, sonuncudan bir pildə yuxarıdadır. Olsun, olsun. Yəni belə, Araz Eysa avtopilotla çempionatı bitirir, liqada onsuz qalmağı qarantilədi öz. Məqsədlərinə çatdılar bu mövsüm. Bəli, bəli. Və keçək ən maraqlı trioya. Trioya, bəli, trio. Hamı trio da deyil, 4-3 deyə. 3 dənə klub idi. Yəni 3 dənə oyunu deyirəm. Oyun olur. Hə, 3 dənə, hə, hə. Düzdür. Yəni bizim liqa ümumiyyətlə yəni maraqlısı odur ki, bu mübarizədən heç bir komanda qopmadı. Hələ turda davam elədi. Hər gün axırıncı tur qaldı. Yəni ən rahat rəqib zirədə idi nə mənada? Çünki birbaşa rəqib deyilir, deyək də. Səbayal biraz yuxarıdadır, amma Kəpəz biraz aşağıda olduğuna görə mən deyərdim, ən rahat zirə üçün olmalı idi. Amma orada da... Belə... Orada, ya bir dənə şey xaricidən heç kimi gətirmədilər və necə məsəl sağlıq. İmən o oyunda nəsə git olur. Yəni, zirə yenə də biraz
qərarlar var idi hakim tərəfdən hansı ki. Amma bu səfər Zirənin lehinə oldu. Hə, Zirənin lehinə oldu. Çünki ondan sonra yəni asistlə nəticələndi o hücum. Bəli, Zirə biraz kritik qələbə qazandı, amma yəni suallar çox idi bu barədə. Amma Zirə yəni ən rahat öz stilində oynasa belə bir növ qurutdu. Katın açıq. Amma Zirənin stili odur, həm də Zirənin plan B-nin B-si var. B-si deməkdir. B-si. Plan B-si var, yəni nə mənada? Çünki kubok var. Kubokda da utsa Avroliqaya düşə bilər birbaşa. Yəni Zirə üçün çox böyük bir. Amma məncə oradan da onsuz da konfransa gəlir. Oradan konfransa gəlməz. Orda məncə orada hələ birinci mərhələdə də gedəcək, sağ olmasa da. Doğrular bilir. Hə, məsələn, udusa düşür, birinci, belə şey var. Yoxdur. Məncə yox, birinci mərhələdə başlayanlar düşə bilər. Elə şey elə bilər. O Çempionlar Liqasından düşürsən konfransa. O nefsi idi, bir-bir hamısının sıralarda da. Bundan öncəki ildə deyəsən. Axırda da Kəpəzlə oynadı. Hədə Qarabağ ucub şeyə, Rakıva düşdü Avropa Liqasına. Orada udusa da düşər də konfransa. Hə, Neftçi isə hər turnirdə ucuzdur. Neftçi demişkən, Neftçiyə keçək. Neftçinin də o həmin trio, Zirədən danışdıq, indi oldu duet. Bəli. Səbayal Neftçi. Əsas dörd. Səbayal Neftçi, yəni çox rahat Neftçi qələbə qazandı. Ümumiyyətlə, Neftçi bu Qarabağa çıxmaq şərti ilə bu son oyunlarda çox, yəni hücum xətti çox yaxşıdır, qollar vurur və ümumiyyətlə top Zirəndim. Ən əsas oyun növbəti turdur, ən əsas odur. Orada Neftçi udursa xətt çək belə. Amma neçəyə də çıxa bilər. Yəni heç-heçə Neftçiyə sərf edir, çünki sabahdan qabaqdadır istər istəməz. Sabah sırf birbaşa. Yox, yəni heç-heçəyə oynamayacaq, heç biri çox risklidir, amma ki. Amma sabah qələbəyə oynayacaq. Çox sabah 100% qələbəyə oynayacaq. Yəni başqa variantı yoxdur. Çünki belə götürsək Zirənin kuboku var. Sumqayıtlı da rəqibi də Qəbələdir. Qəbələdir. Öz meydanında oynayacaq. Bütün stadion sözmək dolu olacaq, həm də girişi pulsuz elədilər. Ona görə də ən çətin vəziyyət bu dəqiqə sabahdır. Sabahdır. Amma sabah da çox belə məşqçiləri də çox iddialıdır, oyunçular da iddialıdır, deyir ki, oyuna biz final kimi yanaşırıq və çox belə qırğın bir oyun gözləyirəm mən. Amma sabah Sumqayıtı da utdu, çox bəli, qəşəng bir qələbə oldu qələbə. Onlar üçün, çox kritik bir qələbə. Açayev sağ olsun. Açayev da başqa Cənnətov da sağ olsun. Bildim, amma keçən oyunda Açayev eyni Sumqayıtı. Mən Cənnətov başa düşmədim. A, sən niyə abrabot qoyursan? Avrı geçsin də, sən nəyə lazımdır burada texnika? Bəlkə də gözləmirdi, oradan ora pas verəcəklər, yəni. Nə bilmirəm. Ümumiyyətlə. Amma Sumqayıtı sonra Samir Abbasov əl də uzatmadı, məhsul deyir ki, sabahın oyunçularını yerdən götürmək olmadı, ancaq uzanırdılar, nəsə vaxt aparırdılar. Sumqayıtı vaxtında elə eləyib. Eləyirdi, amma yenə də Samir Abbasov çox çıldırdı. O vaxt da yeri gəlmiş orada, o vaxt da Qurban da əl uzatmadı. Yəni, Samir Abbasov uzatmadı. Hələ kimsə yazmışdı ki, yəni Qurban əl ondan sonra ona görə, harada tutdu, ona 6-0, 5-0 udurdu ondan sonra. Amma Xaçayevin tərəfini saxladı oyundan sonra kimsə belə ki. O mənada da yaxşıdır oyunçuların yəni. 3 dənə zaşnikiniz var deyir. Bütün sezon əvəzləməsi sonlayırlar, axırda biri nəsə səhv eləyə bilər. Çox yəni çox kritik yenə qələbə deyək. Sumqayıt yəni yenə də utsa, Sumqayıt deməli ki, öz vəziyyətini düzəldi. Bir nə udmaq lazımdır. Sumqayıta qələbə lazımdır. Sumqayıt keçir ən azı ya sabah yəni Sumqayıt yəni keçir. İkisindən birini keçir. İkisindən biri hal etməz. Qəbələni udacaq məncə. Qəbələ bu qədər uda uda gəlib, amma ki, proqnoz verə bilməyəcəm yenə. Qəbələ bu dəqiqə çox yaxşı bir formadır. Gəlib, bu, yəni bəsdir. Yenə də bir sözlə sonuncu tur çox maraqlı olacaq. Doğrudan deyirəm, çox maraqlı. Bütün liqaları götürsək indi bu dəqiqə. Və mən keçən dəfə dediyim ki, Qarabağa çıxsam bomba kimi çıxacaq. Doğrudan super. Bir-birini qırırlar. Bir də Rusiya da belə zor çempion axırıncı turda qaldı. İndi bu sezon o hadisələrdən sonra vəbsə çempion başlayacaq. Yox, Dinamo ilə məsələn Krasnodar axırıncı turda bir-birinə oynayır. Və Zenit də orada arada var. Dinamo yəni Krasnodardan 3 xal qabaqdadır. Zenit də Dinamodan 2 xal arxadadır. Yəni hər şey ola bilər. Bizdə də həmin söhbət, proqs Qarabağ çıxmaq şərti ilə. Yəni, əgər bizim liqaya, yəni bizim liqanın oyunlarını kimsə almaq istəyirsə, buyursun, bu axırıncı tura baxsın, məncə ondan sonra maraq olacaq. Bir dən beyin sport bir dən aldı, bir dən beyinləri çöndü, deyir ki, mən Azərbaycan liqasını alıram. Birdən də. Ha, indi birinci liqaya da düşək biraz aşağı, danışaq. O zonalar. Orada da, orada da bir dən sonuncu, yox, bir tur qalıb, amma keçən tur CBC Sportda canlı göstərmişdi oyunu. Qaradağ Böyükbatandan Şamaxılar oynamışdı. Çox maraqlı bir oyun gedirdi, açıq futbol idi və kritik qələbə qazanaraq Şamaxı 2-3 səfərdə Qaradağda, Löşbatanda da deyək. Demək olar ki, gəldi. Qarantin, çünki axırıncı tutda sonuncu yerdə oynayır. Məncə orada büdürəməz. Sonuncu yerdə oynayır, yaddan çıxdı o komandadır. O üçün, axırıncı yerdə gələk komandadan, artıq 100% olacaqlar oralar və qayıdacaqlar. Gözlənilən idi çox güman ki, Şamaxı gəlsin. Çünki Şamaxın hər şey hazırdır. Stadionu var, akademiyası var. Region da təmsil edir. Yəni, o komanda qayıtmağa yəni, layiq idi. Qaradağ da layiq idi. Yəni, çox qəşəng oyun oynadı. Növbəti sezon çox güman Qəbələ
100%-lıq lider olacaq. Çünki Qəbələ, yəni legionerlər getsə də, yəni akademiya uşaqları məncə orada liqa üçün yetərlidir məncə. 100%, hə, 100% yəni güclər çatacaq. Çox belə də 4-5 tur öncədən məncə qarantiləyə biləcək. Mən çox güman gələn il 2 komanda da artacaq. 25-26-nı onsuz da dedilər. Hə, yəni, çox güman ki, yəni demək olar ki, Qəbələ artıq oradadır, demək olar ki. İkinci də yəni çox hansısa region komandası olacaq. İmişli çox yaxın idi. Bu gün alınmadı. Karvan Yevlax məsələn, o komandalar var. Və keçək ikinci divizyona, ikinci liqaya. Orada çox maraqlı bir hadisələr cərəyan eləmişdi. Birinci yeri tutmuş Bakı Sporting komandası çoxdan artıq qarantiləmişdi özünə bu çempionluğu. Amma ikinci pillə uğrunda amansız mübarizə gedir. Cəbrail, Füzuli və Şahda Qusar. 97-ci dəqiqədə Cəbrail komandası Füzulinin qapısına qol vurdu və ikinci pilləyə qayıtdı. Və məşqçi də Cavid Hüseynov dedi ki, yaxşı ki, bu qolu Ruslan Varantsov vurdu qolu. Ruslan Varantsov da, bilmirəm, Azərbaycan futbolunun fanatları varsa yəni tanıyar. Karvan Yevlaxda oynadı 1-ci liqada. Orada qış fasiləsindən öncəki axırıncı oyunda kəllə vurdu. Yoxsa nəsə elə 4-5 oyunluq ona diskvalifikasiya verdilər. Karvan onun naxadını satdı. Bunlar Cavrayla gəldi. Cavrayla indi çox yaxındır liqaya qayıtmaq. Nə məna? Çünki AFA bu gün play-off mərhələsinin oyunlarının təqvimini deyib nə vaxt olacaq. Yəni indi ikinci liqanın ikincisi, birinci liqanın onun neçə komanda var? 10 komanda, 9-cu oynayacaq. Home away prinsipini oynayacaq. Cabral indi oynayacaq Difai Axsu komandası ilə. Və ikinci liqanın 13-cüsü deyəsən, o Şəfaq komandası da oynayacaq regional liqasının finalın məğlubu ilə. Finalda da oynayır Hypers-lə Şimal FK. Onlardan kim udsa Şəfaq ilə oynayacaq. Yəni hər Maraqlı, nəsə bir maraq anı baxır ki, bir şey. Axır ki, bir maraqlı bir hadisələr cərəyan edir. Və yeri gəlmişək, bir dənə şok bir dənə də sizə bir dənə məlumat verəm. 2025-ci il dünya çempionatı bir futbol üzrə. Azərbaycanda olacaq, Bakıda. Təbrik edirəm sənə. Çoxdan da gözləyirdin. Sağ ol. Çox sevinmədin, elə mi? Niyə sevinmədin? Kop 29. Qaqarın körpüsü söküldü. Qaqarın körpüsü söküldü. Söküldü. Niyə söküldü orada? Tarix getdi. Necə də sökülmədi? Amma çox bu belə videolar zadlar çəkdi, altına mahnıları qoydu. TikTokda elə mi zad moddaydı. Facebook grup var. Bilmədim niyə elə oldu. Ağlaşmaza deyil. Lazımsız bir körpü idi də. Yox, lazım bir də prosesi zamanı xatirələri zadı nə bilirəm. Körpüdə nə qədər xatirən ola bilər? Sən niyə? Açıq, özü də oradakı körpü. Dünən bu körpünün altına maşın saxlayırdı. İndi saxlanmır. O körpüdə ancaq mən propkada qalmışam. Oradan keçib Ferrari aldım zadı. Oradan keçib Ferrari alacağım, sizin körpüdə ağlamağa razıyam. Heç bir problem yoxdur da yəni. Körpüdə böyle riski başladılar sözü. Şeyi hazırlaşırdılar onu söyləyə. Mən orada illər işləyirəm, bilirəm ki, beş hər dəfə deyirlər ki, çökəcək. Bu heç də qalmadı, yoxsa nəsə qaldı? Dünən ucu yaxsına çatmışlar. Bursa, amma deyirlər ki, 5 ay olacaq ümumi bu proses gedəcək. Təzə yolun təmir olması. Abadlığı, təmiri, o tərəfi, bu tərəfi. Belə çıxır ki, 5 ay gedəcək. Malakan bağını da bağladılar, o da nəsə iş gedir. Bağını qəşəng gedir. Nə dəyişəcək, bir dənə bağının içində nə dəyişəcək ki? Planı gördüm, yəni axır hər yeri yaşıllıq edirlər, o yolu da. O yolu da maşınlar saxlayırlar. O pis elədilər, məncə. Niyə? Çünki nə vaxtsa bu yol lazım olacaq, yenə də yerəyəndə şey. Yox, mən girmirdim oraya. Oranı niyə girəsə, nə baxışı? Qalqı mən Targov özü də maşından dolu idi, sonra onu asfaltlarla. Düzdir, Və ona görə maşın almıram. Yoxsa bilirsiniz də, yəni problem yoxdur. Çox şükür, ay, danışa bilmədim. Dilim topuq vurdu. Körpüdən danışdıq, Malakandan danışdıq, futboldan. Baxmamışam, axın seriyə danışmayın. Mən də baxmamışam yerə gəlmişəm. Axın seriyə baxmamışam, danışmayın. Axın seriyə çox yaxşıdır. 6-cı seriyadan. Bir dənə uşaqları gördüm o. Çağırın var orada da. Sənin nə olub? Belə qutardı. Yox, 6-ya baxmamışam. Spoiler vermədik də sənə. Axırıncısına bir baxmamışam. 7-ci seriyada nəsə maraqlı çəmələr var. 7-ci seriyada mən özümü tanıya bilmədim. Mən orada dəhşət kökəm və inanım, yəni 16 kilo çoxam, amma bir insan nə qədər dəyişə bilər arıqlayanda. Rola girmək üçün. Yox. Rola girmək üçün kökənmərəm, haşa, o şey eləmədim. Mən prosto uzun ömrümün bir müddət idi, mən onsuz artıq çəkidən əziyyət çəkirdim. O seriala başlayanda dedim ki, fiyoda, mənə dəxil yoxdur. Son kök çəkildiyim işdir bu proyekt. Serial təkan oldu məsələn. Hə, serialda artıq biz birinci bölümü çəkməyə başlayanda mənim hissələrimi, mən artıq başlamışdım dietaya. Ona görə serialın bəzi hissələrində daha biraz belə şey, yəni bəzi hissələrində daha kökəm. Məsələn, o
dəniz səhnəsində inanılmaz idi da. Yəni özümə baxdım belə elədim. Şimdi. Hə, möhtəşəm spoilerlar da. Amma yaxşı oldu Xamilə rolunda da. İndi də yəni növbəti Alatava olsa. Mən məni hamı elə Polnu yəni şey eləmək olardı. Prosto mənim şərasındadır ki. Mənim artıq Hamilə obrazında çəkildiyim 3-cü layihədə, neçənci layihədə təsəvvür elə. Mən o bilmirəm, onda kəsərlər, kəsməzlər. Sığortanın reklamında mənim şəklim var da bütün şəhərdə. Qarnım belə Hamilə yaşıl paltarda. Başa düşürsüz yəni. Amma belə maraqlı olacaq görək. Az qaldı, 3 bölümümüz qaldı. Finala gedirik. Bu sezon 3 həftədə, yəni 3 bölümümüz qalıb. Bu həftə sonu 8. İyunun əvvəli də. Hə, hə, iyunun əvvəli final eləyirik. Çox belə həyəcanlıyam açıq. Çünki son 3 bölüm dəhşət şeydi. Bu bölüm də o finalı ilə, hə, hə. 7-nin finalı artıq o qırğınlara doğru bir şey idi də. Ölüm olacaq, ölüm. Deyə bilmərəm. Deyə bilmərəm. Qan olacaq, olacaq. Yəni kameram bağlı, sonra deyərəm. Qəssab varsa qan olardı. Azıq qəssab. Belə yəni, gedin onu da baxın, maraqlıdır deyərdim. Məncə söhbətimiz bununla yekunlaşdı. Klassik liqamızı bala-bala bitiririk. Klassik söhbətlərlə bitirmişik. Bəli, bala-bala bitiririk. Klassik liqamızın sponsoru Final Çayıdır. 30 ildir dadını, keyfiyyətini qoruyur və bizə nostaljik hisslər yaşadan Final Çayıdır. Gələn bölümdə görüşərik. Sizə yaxşı baxın, sağ olun.